Bildiğimiz kimi Cənab Prezident İlham Əliyevin sərəncamı ilə 27 sentyabr anım günü kimi qeyd olunur. 2020-ci il 27 sentyabr tarixində Şanlı Azərbaycan ordusu Müzəffər Ali Başkomandan İlham Əliyevin ətrafında birləşərək vətən müharibəsinə başladı. Bu müharibədə yalnız əskər və zabitlərimiz deyil, eyni zamanda arxa cəbhədə bütün xalqımız, hətta Azərbaycandan kənar yaşayan həmvətənlərimiz belə dəmir yumruq ətrafında birləşərək 44 günə qələbə qazandı. Hələ müharibənin ilk günlərində qələbə xəbərləri, torpaqlarımızın, rayonlarımızın, kəndlərimizin azad olunması xəbərlərini Cənab Prezident İlham Əliyev özü xalqa bəyan edirdi. Cəbrayıl, Zəngilan, Qubadlı, Hadrut, Füzuli, bununla bərabər 300-ə yaxın yaşayış məntəqəsinin azad olunması xəbərindən sonra müharibənin sonunda Cənab Prezident İlham Əliyev 8 noyabr tarixində Şəhidlər Xiyabanında xalqa Şuşanın azad olunması müjdəsini verdi və bununla da zəfər qazanıldı. Zəfərdən sonra 3 rayonumuz, Kəlbəcər, Laçın, Ağdam rayonları bir güllə atılmadan, bir şəhid verilmədən təhvil alındı. Bütün bu qələbəyə görə, bütün bu nailiyyətlərə görə, tarixi anlara görə biz şəhidlərimizə borcluyuq. Müharibə günlərində sevincli anlarla bərabər kədərli anlar yaşayırdı bütün xalqımız. Müharibədə 3000-ə yaxın Azərbaycanın igid oğlu şəhid oldu. Müharibədə 44 gün vətən müharibəsində 34 Kürdəmirin qəhrəman igid övladları şəhid oldu. Biz şəhid ailələri ilə görüşərkən, onların həyatını yaxından izləyərkən görürük ki, onların hər birisi bir kitab üçün bir mövzuydu.